Təkrar salam, hər vaxtınız xeyirli olsun. Mən Elvin Əmciyev. Yeni bir reaksiya videosu ilə təkrar qarşınızdayım. Dimaş videolarına qaldığımız yerdən davam edirik. Təbii ki, təkcə Dimaşla deyil, başqa videolarımız da olacaq reaksiya videolarımız. Hərçənd ki, Dimaş videoları ilə bağlı son vaxtlarda, son zamanlarda problemlər yaşayıram. Çünki müəllif hüququ pozuntusu məsələləri var ortada. Problem yaradır. Hətta bütün dünyada bloklanıb bir neçə videosu, iki videosu hətta səhv etmirəmsə. Bunun səbəbi musiqi deyil təbii ki, görsəldir. Burada məzmundan söhbət gedir. YouTube bilirsiniz də müəllif hüququ məsələlərinə bağlı ümumiyyətlə bu mövzuda çox ciddi şəkildə videoları nəzarət edir. Və belə olan halda videolar paylaşdığımız zaman problemlər yarada bilir. Buna görə də öncədən qeyd etmək istəyirəm ki, ola bilər bu videonu yükləyim, YouTube problem yaratsın. Sonradan bunu bir balaca videoda belə deyək, görüntüdə biraz dəyişiklik etdim. Biraz mozaik ola bilər və ya dumanlı şəkildə, blur şəkildə paylaşa bilərəm. Onsuz da biləm ki, bir çoxunuz izləmişsiniz videonu. Burada əsas yəqin ki, bildirilən şərh sizə daha çox maraqlı olacaq. Bəli, deməli, videomuz nədir? Mən videonu birbaşa YouTube-dan açacağım. Niyə görə? Səbəbi alt yazı da var türkcə. Birbaşa istəyirəm ki, hələ oradan da türkcə sözlərin mənasına baxaq. Amma adın tam olaraq başa düşmədim. Bəzi yerlərin bildim, tam olaraq bilmirəm. Deməli, növbəti reaksiyamız hətta yenidir. Dimaş Qudaybergen, Məhabbat ver mafan, mağan, mənə, yəni bilmirəm tay. Elə bir şey olmalıdır. Bu arada yenə də buradan salamlarımı Qazaxıstanlı izləyicilərə çatdırmaq istəyirəm. Rəhmət idi səhv eləmirəmsə, yəni ola bilər səhvə yol verərəm. Başa düşənlər vardı mənim bu arada. Hə, bu arada video tam olaraq keçmədən öncə son dəfə, son olaraq bir söz demək istəyirəm. Alt yazı ilə bağlı yazmışdınız. Yenə də qeyd eləmək istəyirəm ki, məndən alt yazı istəməyin. Mümkün olsa, alt yazı bölməsində o töhfələr bölməsi deyilən bir şey var. Onu açıq qoyaram. Kimsə tərcümə eləmək istəsə, nə bilim, dəstək olmaq istəsə, öz töhfəsini verə bilər. Bu arada yəni yadıma da salın olun, şərhlər bölməsində də yazın ola bilər, yadından çıxsın. Açıq qoyaram, yəni elə bir bölmə var. Nəysə, Dimaş Qudaybergen, Məhabbat ver mənə, mənə olar da yəqin ki. Başladıq. Dimaş Digital Show. Biraz buradan xoduna al. Məhabbat ver maqam. Hə, bana deyir də, məhəbbət ver mənə də. Tərcümə, fan klub, Dimaş Qudaybergen. Gönül dərmansız, kasvetli kədərləndi. Hə, gönül dərmansız, kasvetli, kədərləndi. Ay misali səmadakı. Sən beni yüksəlt nə olur? Takdirin nədir məni? Tərcümə də məsə belə mühabbət ver mənə. Bağa bu klip de deyəsən. Klip kimi çəkilib dayan azından. Mühabbət ver mənə. Takdir, takdir ya, takdir demək istəyir, yoxsa... Yox, takdir. Bu ömür xəyaldan ibarətdir. Həl çatmaz müştəqlərdə... Varıyor.
uçurum tepesinde neçə dəfə düşdüm? Uçurumun tepesində neçə dəfə düşdüm? Neçə dəfə oğruldum, qalxdım, dirçəldim də onlar. Mühəbbət bir mənə təkdir. Tək ola bilər deyə bir təkdir. Bu klipdir deyəsən, çünki arxada fon var, arxadan necə var, bek vokallar var. Alevlerle sarılma. Muhabbet verilene tektir. Bunun diğer bir sesi şeydi be. Give me love nedir? Deyəsən. Dimaş təbii ki, yine öz axarıyla necədir? Davam edir be. Aha. Bu kim çekiyor? Ama fergi yoktu be, onsuz da bellidir. Timbaşın öz dəsti xətti. Canlı da olsa okuduğu, fonogram da olsa ikisi de yalnızca beraberdi. Aha. Yükselir Kalinus kuşu. Kalinus kuşu mu? Mahabat verilen tektir. Yəqin ki bu tərcümə biraz narahatdı sanki. Qarəti nəqədə oxudu. Heç bir zaman, heç bir dəfə olmayacaq. Əla. Sonunda öz istədiyi kimi gətirdi. Nəysə, bitdi. Əla. Bu biraz daha sakit tonlarda idi. Çünki Dimaş adətən öyrəşmiş idi. Necə deyirlər, səhnədə həncamə yaradmağına öyrəşmiş idi. Amma normal musiqilər də oxumalıdır da, ən azından. Dimaşı bir haradasa, hansısa reaksiya videosunda görmüşdüm. Yoxsa orada bununla bağlı bir mövzu açılmışdı. Orada deyir, ümumiyyətlə qeyd edirdi, doğrudur qeyd edirdilər, düzgün qeyd edirdilər. Bəzi insanlar var ki, onların səsinə musiqi tapmaq çətindir. Yəni, hər musiqini oxuya bilmirlər. Yəni, gücü çatmır, qüvvətə çatmır mənasında deyil. Çünki Dimaş özün daim olaraq öz səsin ön planda göstərməyə, geniş diapazonda oxumağa, səsinin sərhədləri necə deyərlər, ortalığa qoymağa çalışan insanlardan biridir və hər mahnı bunun səsinə uyğun gəlmir. Misalsın, yavaş tempdə slow bir mahnı oxuyur, hansısa bir mahnından söhbət gedir, kiminsə repertuarından və orada artıq görsən ki, can atır, nəsə etmək istəyir, amma musiqi imkan vermir ki, o mahnı imkan vermir bunun səsinin sərhədlərini göstərməyə. Hətta bir neçə mahnısında başqa insanların repertuarını oxumuşda yarışmalarda yadınıza gəlirsə. Misalsa Show Must Go On. Orada gördünüz Show Must Go On necə dəyişib. Sonra Celine Dion'un mahnısını səhv etmirəmsə oxumuşdu. Halo oxumuşdu. Onu hamısını görürüz, özünə uyğunlaşdırmışdı. Yəni bu məsələlər var. Amma yenə də yəni ömrünün sonuna qədər bu hələ özündən fərqli necə deyirlər improvizasiyalar, nə bilim, fərqli əlavələr qataraq oxuyası deyil ki, yəni ara bir normal mahnılar da oxumalıdır, slow mahnılar da və ya sakit mahnılar oxumalıdır.
Neyse, uğurlar arzu eləyək. Dimaş Kudaybergen, məhəbbət ver mənə. 2021-ci il. Ümid edirəm, videoda heç bir problem olmayacaq. Çünki bayağı da qeyd etdiyim kimi videolarda çox vaxt problem yaradırdı YouTube. Və əgər elə olsa, mən yenə bəzi dəyişikliklər etməli olacağam. Neyse, izlədiyiniz üçün təşəkkürlər. Qismət olsa başqa videolarda görüşərik. Bu arada təklif və iradlarınız varsa, hansı videoya reaksiya bildirməyimi istəyirsinizsə, qeyd edə bilərsiniz. Videonun şərhlər bölməsində mümkün olan halda reaksiya göstərir, video çəkib sizinlə bölüşərəm. Sağ olun.